Azerbaycan müstəqilliyi əldə etdik. Ben bu günə qədər Avropa məhkəmələrinə olunan müraciətdə bir dənə də olsun dövlətin xeyrinə qərar qəbul olub. Hamısın demək olar ki, əksəriyyətin bunlar qəbul edirlər Azərbaycandan müraciət edən və üstündə oxuyanda ki, əgər bu hansısa partiyanın üzvüdür və bunun işi dəqiqdir, qeyri-dəqiqdir, düzgündür, hüquqa əsaslanır, əsaslanmır, dərhal qərar verirlər. Biz bunu seçki prosesi dövründə də görmüşük. Hər hansı bir dairədə 15 səsi almayan bir insan müraciət edir və nəticə itibarı Avropa Məhkəməsi bunun haqqında qərar verir. Bu ayə digər şəkildə cinayət törədir. Hansısa partiyanın sədridir, mavinidir, üzvüdür, Avropa Məhkəməsi bunun haqqında qərar verir. Yəni bu cür məsələlərə yanaşılma tərzi mən hesab edirəm ki, insan hüquqlarına yaraşmayan bir hərəkətlərdir.